Əvvəla bu yeni filialınızın açılışına bağlı sizi təbrik edirik. Çox sağ olun. Yəni birinci növbədə bu indi bizim birinci şöbəmizdir ki, hansı ki regionlarda açılır, Lənkəran şəhərində. Yəni məqsəd ondan ibarətdir ki, birinci növbədə bütün əmlak almaq istər şəhərdə, istər Lənkəranın özündə bizim bu şöbəmizə müraciət edəcəklər. Ondan əlavə qiymətlərin öyrənməsi üçün ya hər hansısa bir adam Bakı şəhərində ev almaq istəyirsə, Lənkəran filialımıza yaxınlaşıb burada istədiyini tələblərini deyəcək və biz Bakı şəhərindən onlara uyğun olan, onların qiymətlərinə uyğun olan əmlakları onlar üçün hazırlayıb bu filiala göndərəcəyik ki, baxsınlar və seçim eləsinlər. Kirayə bazarında da həmçinin, yəni biz bilirik ki, bu cənub zonasından çoxlu tələbələr hal-hazır ki, vəziyyətdə Bakı şəhərində təhsil alırlar və onlar da istədikləri evləri bu bizim Lənkərandakı filiala daxil olmaqla öz müraciətlərini edəcəklər. Bakıdakı şöbələr isə həmin informasiyanı, həmin onlara uyğun olan əmlakı onlar üçün hazırlayacaq, vaxtını təyin edəcək və onlar Lənkərandan Bakıya gəlib hər hansısa bir əmlakla bağlı problemləri olanda həmin vaxtı çox vaxt itirməyəcəklər. Yəni bir balaca bunların hamısı operativ sürətdə təşkil olunacaq. Şəhərdəki şöbələrlə, regiondakı şöbələrin iş qrafikində fərq varmı? Xeyr, burada da işimiz səhər saat 10-dan axşam saat 7-yəcəndir. Bakı şəhərində də, şəhərdə də belədir. Ondan əlavə işçilər hamısı peşəkar agentlərdir, realtor kurslarını bitirmiş agentlərdir. Hansı ki, bu sahə üzrə məlumatları var. Evlərin qiyməti barəsində, yəni qiyməti Lənkəran şəhərində təbii ki, bazar özü tənzimləyir. Əsas da bizə məqsəd ondan ibarətdir ki, biz bu regionda olan bütün əmlakların qiymətini düzgün təyin edə bilək. Və bu da bizə buradakı şöbə belə imkan yaradacaq ki, biz lazım olan informasiyanı burada toplayıb Bakı şəhərində mərkəzə ötürə bilək. İşçilər treninglər keçirmi? Bəli, treninglər mütəmadə olaraq keçirilir agentlərlə, yeni agentlərlə, həm də biraz stajı olmuş agentlərlə də mütəmadə olaraq bizim Realtorlar Assosiasiyasında treninglər keçirilir. Yeni filiyanızdakı işçilər trening keçmiş işçilərdir yoxsa? Bəli, bəli. Yəni bu indi bura təyin olunmuş işçilər hamısı Bakı şəhərində həm təlim keçmiş, həm də bir neçə il stajları olan realtorlardır. Sizcə gözlənilən ümidlər özünü doğrulacaq? Təbii ki, doğrulmalıdır. Yəni ən azından Lənkəranda yaşayan insanlar Bakı şəhərində çoxlu evlər alırlar. Hətta onlar bizim bu şöbəyə müraciət etsələr, biz Bakıda onlara lazım olan məlumatı toplayıb bu filialımıza göndərəcəyik ki, onlar da həmin alıcılara və ya kirayə götürmək istəyənlərə həmin məlumatları versinlər. Yeni filiyanızın açılışla bağlı sizi təbrik edirik əvvəl olaraq. Çox sağ olun. Yeni açılışla bağlı təəssüratlarınız? Bizim bildiyiniz kimi Bakı şəhərində 22 dənə filialımız var. Çoxdan arzumuz o idi ki, Bakıdan kənarlarda Azərbaycanın bütün regionlarında öz filiallarımızı açaq. Birinci belə gətirdi ki, Azərbaycanın ən səfalı güşəsindən biri olan Lənkəran şəhərində filialımızı açmaq qərarına gəldi. İndi elə düşünürük ki, bu ofisin ayağı uğurlu olar və bizə yeni-yeni başqa ölkələrdə, başqa Azərbaycanın başqa rayonlarında, şəhərlərində də filial açmaq üçün bizə köməkli göstərər. Çox xoş təəssüratlardır. Təbrik edirəm 23-cü filialımızın açılışı münasibətlə Avropa şirkətinin rəhbərliyini, kollektivimizi təbrik edirəm. Uğurlar olsun və axarıncı olsun.